İranın xəbər agentlikləri və informasiya portalları iyunun 28-də keçiriləcək prezident seçkilərində mümkün namizədlərin siyahlarını tərtib etməyə başlayıb. RTV Xarazə İstinadən xəbər verir ki, Şafaqla nəşri İranın keçmiş vitse-prezidenti İshaq Cahangirinin prezidentliyə namizəd olacağını qeyd edib. Bundan başqa, nəşr Siyasi Məqsəd Şurasının üzvü Məhəmməd Rıza Arif, Keçmiş Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif, Parlament üzvü Məsud Pezeşkiyan, Mərkəzi Bankın rəhbəri Əbdülnasir Həmmati, Bərabərlik və İnkişaf Partiyasının baş katibi Məhəmməd Bağır Nubəxt, Beynəlxalq Ənənəvi Güləş Federasiyasının rəhbəri Möhsün Mehir Əlizadə, Parlamentin keçmiş rəhbəri Əli Laricani, Prezident səlahiyyətlərini icra edən Məhəmməd Muxbir, Parlamentin hazırki rəhbəri Məhəmməd Baqir Qalibov, keçmiş Prezident Mahmud Əhmədinəjad, İranın dini rəhbərinin Ali Təhlükəsizlik Şurasındakı nümayəndəsi Səid Cəlili, Xameyninin müşaviri Quləməli Həttad Adel, Tehran meri Əli Rıza Zəkanin də namizəd kimi göstərilib. Etimad Online qəzeti isə daha çox ekstravagant adların yer aldığı siyahısı ilə diqqət çəkib. Siyahıda qadın namizəd də yer alıb. İranın qadın və ailə məsələləri üzrə keçmiş vitse-prezidenti Şahin Duxt Mövlaverdi, keçmiş iqtisadiyyat naziri Əli Tayibniya, Demokratlar Partiyasının baş katibi Mustafa Kavakebyan, Xameyninin siyasi məsələlər üzrə müşaviri Əli Şamxani, İran məhkəmə sisteminin başçısı Qulam Hüseyn Möhsini Ejeyi. Qeyd edək ki, siyahların heç birinə 85 yaşlı ali lider Əli Xamayinin oğlu Müçtəba daxil edilməyib. Baxmayaraq ki, Politico və Guardian nəşrləri onu prezidentliyə mümkün namizəd adlandırıb.